Kanal 13-ə müraciət edən Nicat İbrahim vaxtilə Rusiyada yaşadığını, bizneslə məşğul olduğunu deyib. İddia edir ki, Azərbaycana qayıtdıqdan sonra rahat yaşadığı bir gün belə olmayıb. Torpaq alqı-satqısında aldadılıb, dəfələrlə döyülüb, ayağından güllələnib. Ona qarşı təqiblər bugün də davam edir. Hər şey masazırda 32 min dollar verib, 32 sot torpaq alandan sonra başlayıb. 2008-ci ildə tanışım, həmyerliyim polis mayoru Anar Əliyevdən torpaq almaq məqsədinə mənə 32 sot torpaq dedi satacağım Masazır qəsəbəsində. O məni apardı, dedi ki, bəs mən Zakir Fərəzovun qardaşının yeznəsiyəm möhbətin, özü də Abşeron polis bölməsində baş əməliyyat müvəkkili işləyirdi. Əsas dedi, o işləri aparan mənən bir-iki nəfərdir. Mən apardı Zakir Fərəzovun kabinetinin iş yerinin qabağında. Məndən 32 min dollar pulu aldı, ondan əvvəl o sənəti mənə göstərmişdi, 1 hektar torpaq sənətin bir vərəq idi, bu Azər adlı bir adamın adınaydı, dedi ki, o torpaqdan 32 sot sənə verəcəyim, deməli 32 min dollar əvvəlcədən mən pul verdim, 32 min dollar da sənət qutarandan sonra, sənət hazırlığından sonra verəcəkdi, ümumilikdə təzdən 64 min dollar eləyirdi ümumilikdə. Nərmanov rayon Beynəlxalq Bankçının Nərmanov filialının rəisinin yanına da getdik, o sənəti göstərdik və mən bu maşın Biznesinə məşğul oldum. Mən bancdan maşını alırdım, bu torpağı banca satırdım. Əsas torpaq onlar istəyir. Bancın işçiləri də o torpağa baxmışdı, qiymətləndirmişdi. Sənədin Anarla bərabər banc müdürünün, Nərmanov rayonu, Beynəlxalq bancının... Alıb banca satırdı? Bəli, mən bancdan maşını alırdım, bancama dedi, mənə torpaq verəsin. Mən torpağı Anardan alıb banca satırdım. Ona görə də bancın sənətin, mən... Banç müdürünə göstərdik. Beynəlxalq Bancın Nərmanov filialının sədrinə Anar da oradaydı. O da razılaşdı. Dedim ki, mən pulu verə bilərəm. Bancın müdür də dedi, verə bilərsiniz və gəldim. Mən 32 min dollar pul verdim. 15 gün müddətinə Anar demişdi ki, sənəti düzəldəcək, amma düzəlmədi. Həmin vaxtda Anar mənim öz şəxsi maşınımı da gördü. İlk dəfə orada gördü. H1 Hammer markalı maşın idi. 60 min dollar dəyərində və soruşdu ki, bunun qiyməti nə qədərdir, özü də bildi. Və bu məndə pul olduğum bildi ki, məndə nağdi şəkildə nə qədər pul var. Anar gəldi, Abşeronda o pulu məndən aldı. Mən də öyrəndim ki, doğrudan da onların qohumlarıdır, icra başçısının yanında və mən buna bu pulu verdim. Bank müdürü o sənəti razılaşandan sonra. Bu 15 gün ərzində bu pulu sənədi vermədi. Nicat İbrahimin sözlərinə görə ondan müxtəlif vəzifəli şəxslərə vermək üçün dəfələrlə yüksək məbləğdə pul tələb edilib. Sonra Anar mənə dedi ki, bəs rəis səni, sən bizneslə məşğul olduğuna görə rəisə pul verməlisən, bağlı maşın sürürsən, burada da torpaq biznesində. Dedim, mən o hardan bilir, bu nə məsələdir? Dedi ki, bilirlər, da eləməsən, sənə maşını narkotik atar, silah atıb səni tutarlar. Dedim, bəs mən nə eləm? Dedi, 10 min pul verməsin, 10 min dollar. Dedim, mən o boyda pul verənmərəm. Dedi, onda sənin bir dənə qohumun axsaqqalın gəlsin rəisin yanına və söhbət eləsin. Əvvəl dayısını tutublar, istədikləri məbləği verməyincə ailəsinin digər üzvlərini də həbsə atdırmaqla hədələyiblər. Abşeronun polis rəisinin adından mənə gəlib, deyib ki, adım bilmirəm. O gəldi, getdi onun yanına, dayımı tutub həbs elədilər yalandan ki. 2008-ci bəli, 2008-də. Güya ki, polisin pogonunu qopardı. Güya ki, səs-küy lifti. Anar öz sağırdı. Sonra biz də gəldik ki, bu nə məsələdir? Dedi ki, bəs rəis səni tutan deyil, sənin qohumlarını tutacaq, ailə üzvlərinizi tutacaq, nə bilim, ananı, atanı tutacaq, qadınları tutacaq. O pulu verməlisən. Mən də dedim ki, vermirik. Nəsə, təzdən bunun 8 min dollar ailə üzvlərimlə, qohumlarımla bir yerdə. Anam da oradaydı. Bu 8 min dollar pulu Anara verdilər. Nəsə, daim o 5 gündən sonra bıraxdılar. Anar da dedi ki, gətdim, dedi gəl məndən təşəbbüs restoranda göstərək. Məni apardı Xırdalana. Mən Xırdalanı heç vaxt tanımıram, getməmişəm. Orada restoran müdürü ilə də mənə tanış elədi, dedi, gəl bura, get. Mən təşəbbüs restoranına getdim, mənim sinif yoldaşlarım da ora gəlmişdi. Sinif yoldaşımın az yaşlı oğlu da ora gəlmişdi. İki sinif yoldaşım və bilmən, biz yemək yerdik orada. Deyir ki, 2008-ci ildə ayağından güllələyiblər. Amma bu hadisə ona məxsus of tüfəngi ilə ehtiyatsızlıqdan özünə güllə açması xəbəri kimi yayılıb. Sonra onlar orada mənim özümə aid sənətli of tüfəngimlə Nəsimi adlı polis, bax burada qeyd olunur, Anar deyir, məni qorxutmaq istəyirmişlər ki, mən Anardan tələb edirdim ki, 15 gün keçir, ya pulumu ver, ya torpağı. Bu Anar da məndən aldığı 32 min dollar torpağı
pulun qaytarmamaq üçün oradakı o polis dostlarından bir yaşiflər mülki formada məni qorxutmaq üçün, hədələmək üçün mənə orada bir torba tikərlər ki, mən 32 min dollar istəmirəm. Çünki məndən tələb eləyib daimi tutub 8 min dollar almışdılar. Bunlar hamısı az bir vaxt müddətində olubdu. Və orada mənim o silahımı əvvəlcədən açıqlar, qurdalıyıblar maşinisində. Ondan sonra bu Nəsimi adlı polis o silahımı götürdü, tutdu mənə camatın içində güllatmağa, restoranın içində. Mən silah atmadım. Ondan sonra onun sekretin açandan sonra güllə atıb yanlış sinəmə tutmuşdu. Mənim sağ əlimi tutmuşdu, amma mən sol əlimlə belədim. Başa düşmürdüm niyə elədi. Mən öldürmək məqsədi ilə o güllədi. 3 dənə güllə dalbadal atıldı. İkisi ayağıma dəydi, üçüncüsü yerə dəydi. Ondan sonra mən 1 saat orada qaldım. Nə həkim çağırdılar, nə bir şey elədilər ki, mən orada öləm. Təsadüfən cibimdəki bütün pulları telefonlara götürmüşdülər. 2 telefondan biri arxa cibimdə qalmışdı. Onu da götürdüm, ondan zəng vurdum. Qohumlarım gələndən sonra məni həkimə apardılar. Bundan sonra heç kimə yaxınlaşmırdı. Heç kimi qoymurdular ki, mən qanaxmadan öləm. Ondan sonra da bu işə qarışdı müstəntiq Cəllov Ceyhun. Bu da işi saxtalaşdırdı. Yalandan məhkəmə keçib bu işlə bağlı. Mən orada iştirak etməmişəm. 6 il sonra məhkəmənin kopyasını sürətini almışam ki, mənə deyirlər ki, güya ki mən ehtiyatsızlıqdan özü ayağımı vurmuşam. Bir insan özü özünə 3 dənə güllə nətər vura bilər yalandan. Onların hamısını yalançı şahidlərlə güya ki məhkəmə olub, vəkilim də olmayıb. Mənə güya ki ehtiyatsızlıqdan özüm güllə vurmuşam, şərt iş vurublar. Bunu mən yenə bilməmişəm. Mən bunu ölkədən çıxanda, malcı üçün gedəndə bildim. Anar da gəldi, mən apardı İlqarın yanında, yenə məndən məcbur elədi ki, ona pul ver, 3000 dollar ona verdim. Bütün bu pulların hamısını Anar alıb, Anar verib onlara. Polisdə olan Anar nə iş deyir? Anar həmin vaxtda Abşeron polis idarəsində starşı qolomuru rozuq işləyirdi. Həm də özü deyirdi ki, Zakir Fərəzovun icra başçısının işlərini görürəm, pul işlərini görürəm. Həm də onun qardaşının kürəkəni. Son nəticə olaraq, bunlar səni biznes vəlivə keçirmək üçün Abşeron polisində sağ qurğu qurublar. Bəli, bəli, Abşeron polis işlərini qurublar. Mənim şikayət eləyəndən sonra 2 il bundan qabaq 8 min dollarımı qaytardılar, amma bu gün üçün o vaxt aldıqları 46 min 910 dollar pulun bu günsdə qaytarmırlar. Anar da bunu qaytarmaqdan 2014-cü ildə imtina elədi. Dedi ki, məni rəis müavininə sən şikayət edirsən, mən polis rəis müavinindən çıxardılar və ona görə də mən pulu qaytarmıram. Metr yarımlıq yaşadığım yerdə mən xəstə şikastladım, mənə əlliyiblər, mənə işgəncə veriblər. Mənə gəlib polislərə yalandan öyrədirlər ki, guya ki mən küçədə kimsə üstünə maşın sürmüşəm, baş prokurorluqda gedib şikayət edirlər. Çünki bu adamlar ən yüksək vəzifəli adamlardılar. Bunun birinin qardaşı keçmiş baş prokurorluq, indi də qohumlar var. Birinin Anarın qohumu deputatdır. Özü yəni iddia edirsiniz ki, bunlar cinayətkar şəbəkə quraraq öz vəzifələrindən istifadə edib vətəndaşların bizneslərini ələ keçirir. Bəli, ən dəhşətlisi də odur ki, baş prokurorluq da bunları müdafiə eləyir. Xahiş edirəm ki, bu işi araşdırınlar. Bunlar cinayətkarlardılar. Bunlar insanları öldürüb, məhv edib, hər şeyin, həyatlarının hər şeyin əlindən alırlar. Sonda qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.